Ana yurdum Azərbaycan. Hər zərrənə canım qurban, hər tozuna qanım fəda. Qürurdan köksümə sığmır ürək. Çünki mən Azərbaycan polisiyəm. 105 illik xidmətim var. Ana vətən, ayağına daş dəyməsin. Qanım, canım, sənə halal. Vətənimə borcum olsun. Xainlərin qarşısında qaya kimi duracağam. Millətimə əhdim olsun. Əminamanlıq yolunda həm gecə, həm gündüz. Gözümü yummaq haram olsun. Bayrağım müqəddəs, məqsədim ulu. Dayanmaq yox, durmaq yox. Ancaq irəli, ən qızmar üfüqlərə çatmaq, ən soyuq zirvələrə çıxmaq borcum olsun. Bir diləyim var vətən, kainat var olduqca səsin gəlsin ucalıqdan. Var ol Azərbaycan, var ol Azərbaycan polisi.